Tədqiqatçı deyir ki, insanlar indiki kimi uzun müddət yaşamaq üçün yaradılmayıb. Amma buna baxmayaraq, insanların sağlamlığına diqqəti uzun ömürlülüyünün yaşını getdikcə artırır. Amma Nature Aging jurnalında dərc olunan araşdırmaya görə, insan ömrünün son 10 illikdə artımları tibdəki yeni inkişaflara baxmayaraq yavaşlayır. Tədqiqat qeyd edir ki, 20-ci əsrdə yüksək gəlirli ölkələrdə insanların doğuş zamanı gözlənilən ömür uzunluğu ictimai səhiyyədəki rəyləyişlər hesabına təxminən 30 il artıb. Chicago, Illinois Universitetinin tədqiqatçıları 1990-cı ildən Avstraliya, Fransa, İtaliya, Yaponiya, Cənubi Koreya, İspaniya, İsveç və İsveçrədə, eləcə də Hong Kongda və Amerika Birləşmiş Ştatında ən yüksək ömür uzunluğuna dair milli həyati statistikanı təhlil edib. 1990-cı ildən etibarən tədqiqatın əhatə etdiyi ölkələrdə gözlənilən ömür uzunluğu cəmi 6,5 il artaraq, bugün doğulan insanın ömrünün 100 ildən çox olacağı gözləntilərini şübhə altına alır.